Salam dəyərli müdavimlər, abituriyentlər, xoş gördük hamınızı. Mən Akşin Tahirov, tarix müəllimiyəm. Dəyərli yoldaşlar, vaxt itirmədən keçirik növbəti mövzumuza. Növbəti mövzumuz German tayfaları. German tayfaları haqqında istərdim sizə biraz detallı və geniş informasiya verim. German tayfaları Reyn çayından qərbdəki ərazilərdə yaşayırdı əvvəllər. Biz danışırıq bizim eranın 1-ci əsrindən öncə, yəni bizim eranın 1-ci əsrinə qədərki dönəmlərdə. Bizim eranın 1-ci əsrin əvvəllərində German tayfaları artıq geniş ərazilərə yayılmışdılar. Şərqdə Visla çayı, qərbdə Reyn çayı, şimalda Baltik şimal dənizləri, cənubda isə Dunay çayı. Bu ərazilərdə artıq German tayfaları genişlənmiş, yayılmış və yaşayırdılar. İbtidai icma quruluşunda yaşayırdılar. Xalq yığıncağında mühüm məsələləri həll edirdilər. Maldarlıqla məşğul idilər və ovçuluqla məşğul idilər. 1-ci əsrdə Roma imperiyası, yəni qədim Roma imperiyasından söhbət gedir. Deməli, işğal etmək istəyirdi. Reyn ətrafı əraziləri və German tayfaların yaşadıkları əraziləri işğal etmək istəyirdi. Amma bu cəhdlər uğursuz oldu. Heç cür German tayfalarını asılı hala sala bilmədi. Əksinə, German tayfaları Roma ərazisinə axınlar etməyə başlamışdı. Nəticədə, deməli, istehkamlar quruldu. Roma imperiyası Germanlarla öz arasında istehkamlar, sədlər çəkdi. Lakin German tayfaları yenə də o sədləri aşıb Roma ərazilərinə, deməli, qarətçi yürüşləri edirdilər. 4-cü əsrin ikinci yarısında Hunlar tərəfindən sıxışdırılmağa başladılar. Biz bilirik ki, 4 və 7-ci əsrləri əhatə edən xalqların böyük köçündə German tayfaları Hunlar tərəfindən sıxışdırılıb biraz da qərbə doğru irəlilədilər və onlar Roma ərazilərinə artıq tam şəkildə daxil oldular. Bəzi Roma ərazilərində işğal etdilər, yəni tabeçiliyinə aldılar və məskunlaşmağa başladılar. Və burada 4-cü əsrdən başlayaraq ilk dövlətlərini yaratmağa başladılar. Germanların, yəni Alman tayfalarının, həm də Alman tayfaları adlanır, yaratdığı bu dövlətlərə biz barbar krallıqlar və ya vəhşi krallıqlar deyirik. Nəticədə 476-cı ildə qədim Roma imperiyası süqut etdi. Avropada Roma dövrü bitdi. German mərhələsi başladı. German mərhələsi. Nə vaxt? 476-cı ildən sonra. Deməli, 476-cı il Qərbi Avropa üçün çox ciddi bir tarixdir. Belə ki, qədim dövr bitir, orta əsrlər başlayır, feodalizm başlayır, quldarlıq bitir, eyni zamanda German mərhələsi başlayır, Roma dövrü bitir. Dəyərli yoldaşlar, bu vəhşi krallıqlar konkret olaraq haralarda yaranmışdı, onu da nəzərinizə çatdırım. Oskot krallığı İtaliyada, Vestgot krallığı İspaniyada, Vandal krallığı Şimal-Şərqi Afrikada, Frank krallığı Qalliyada, Anglo-Sakslar Britaniyada krallıq yaratdılar. Deməli, Almanlar, yəni Germanlar Roma ənənəsi ilə, mədəniyyəti ilə tanış olana qədər yazıb oxumağı bacarmırdılar. Romada da Latın dili üstünlük təşkil edirdi. Amma Almanların danışdığı dillər var idi, əlbəttə ki, o sayca çox əhalinin o dildə danışması, o müxtəlif dillərdə danışması Latın dilinin nisbətən zəifləməsinə, gələcəkdə süqut etməsinə gətirib çıxaracaq. Artıq 9-cu əsrə qədər Latın dilinin əsasında fransız və ispan dilləri yaranmağa başladı. Dəyərli yoldaşlar, burada Roma və German belə iki yanaşı cədvəl formasında yazmışam. Bunların bir-birlərindən fərqi Roma dövrü, German dövrü. Deməli, Romada dövlət hakimiyyəti və yazılı qanunlar əsas idi. Yəni, hər hansı bir hadisə baş verəndə nəyi əsas götürürdülər? Dövlət hakimiyyətinin yazılı qanunları. Yəni, Roma cəmiyyəti dövlət hakimiyyətinə və yazılı qanunlara sadiq bir cəmiyyət idi. Amma German cəmiyyəti ailə bağlarına,
və şəxsi sədaqətə sadiq idi. Onlar üçün birincisi dövlətləri yox idi əvvəllər ki, onlar ona sadiq qalsınlar və qanunlar, yazılı qanunlar da yox idi. Onların idarə etmə sistemində ailə bağları və şəxsi sədaqət önəmli idi. Adam öldürmək Romada ağır cinayət hesab olunurdu, hətta dövlətə xəyanət belə hesab olunurdu. Və bunun üçün də dəlillər məhkəmə şəraitində göstərilməli, yəni hər hansı bir hadisə məhkəmə şəraitində dəlillərlə sübut edilməli idi. Amma Germanlarda yazılmamış qaydalar var idi, ənənələr var idi. Onun əsasında icra olunurdu və qan davası var idi, qisas var idi. Getdikcə German tayfaları Roma mədəniyyəti ilə tanış olmağa başladıkca bu qisas ki var, bunu tədricən cərimələrlə əvəz etməyə başladılar. Amma sosial statusu fərqli olmalarına görə, deməli, təbəqələşmə olduğuna görə bu cərimələrin də miqdarı fərqlənirdi. Məsələn, yoxsul bir adamı öldürdünsə, onun cəriməsi varlı birini, zadəgan birini öldürdüyündən aşağı idi, yəni məbləğ baxımından aşağı idi və ya əksinə zadəgan öldürülmüşsə onun cəriməsi daha yüksək idi. Dəyərli yoldaşlar, izləmədə qalın, keçirik növbəti mövzumuza.